Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Münaqişədən sonraki vəziyyət müxtəlif cür inkişaf edir. Buna görə də həmkarlarımı son dövrlər ərzində baş verənlərlə bağlı məlumatlandırmaq istərdim. Bunu Prezident İlham Əliyev oktyabrın 14-də Astanada Müstəqil Dövlətlər Birliyi Dövlət Başçıları Şurasının iclasında çıxışı zamanı deyib. Sentyabrda demək olar bir ay bundan əvvəl Azərbaycan-Ermənistan sərhəddi ərazisində silahlı toqquşmalar baş verdi. Bu silahlı toqquşmaların səbəbləri bəllidir. Azərbaycana münasibətdə terror, ilk növbədə mina terroru və snayper terroru davam edir. İkinci Qarabağ müharibəsi başa çatandan sonra Azərbaycanın 250-dən çox vətəndaşı əsasən işğal dövründə bastırılan minaların partlaması nəticəsində ya həlak olub, ya da ciddi xəsarət alıb. Eyni zamanda bizim tərəfimizdən Ermənistan istehsalı olan piyada əleyhinə 1400 mina aşkarlanıb. Bu minalar 2021-ci ildə Laçın rayonu ilə sərhəd ərazidə bastırılıb. Həmçinin Azərbaycanın bir hərbi mövqeyindən digərinə aparan yollar minalanıb. Silahlı toqquşmalar davam edib. Aktiv faza maksimum 8 saat çəkib. Bəzilərinin hesab etdiyi kimi Azərbaycan Ermənistan ərazisini işğal etmək niyyətində olmayıb. Nə bir şəhər, nə də bir kənd işğal olunmayıb. Rusiya tərəfinin vasitəçiliyi fəaliyyəti nəticəsində mən bunu xüsusi vurğulamaq istərdim. Məhz Rusiya tərəfi atəşkəs təklifi ilə çıxış etdi. Bəziləri bunu başqa ölkələrə aid edirlər ki, bu da tamamilə əsassızdır. Rusiya tərəfinin vasitəçiliyi fəaliyyəti nəticəsində silahlı toqquşmalar artıq dediyim kimi dayandırıldı deyə dövlət başçısı bildirib. Azərbaycan Ermənistanla sərhəddə öz ərazisinə Avropa İttifaqının mülki missiyasının göndərilməsi cəhdlərini qətiyyətlə rədd edib. Bu barədə Prezident İlham Əliyev oktyabrın 14-də Astanada Müstəqil Dövlətlər Birliyi Dövlət Başçıları Şurasının iclasında çıxışı zamanı bildirib. Oktyabrın 6-sında Avropa Siyasi Birliyinin yeni platforması çərçivəsində Praqada Fransa Prezidenti, Avropa İttifaqı Şurasının Prezidenti, Ermənistanın Baş Naziri və Azərbaycan Prezidentinin iştirakı ilə 4 tərəfli görüş təşkil olundu. Görüşdə bir neçə saat davam edən danışıqlar nəticəsində Ermənistan-Azərbaycan sərhədi yaxınlığında Ermənistan ərazisinə Avropa İttifaqının 40 nəfərdən ibarət mülki missiyasının göndərilməsi barədə qərar qəbul olundu. Sonradan bizə məlum oldu ki, onların sayı 50 nəfər olacaq. Onlar orada azı 2 ay olacaqlar. Bu missiyanın məqsədi gördüyümüz kimi tərəflərə sərhədlərin çəkilməsində delimitasiya ilə bağlı məsələlərin müəyyənləşdirilməsinə kömək göstərməkdir. Bu səbəbdən biz buna razılıq verdik. Bu missiyanı Azərbaycan tərəfinə göndərmək barədə də cəhdlər oldu. Ancaq bizim tərəfimizdən bu cəhdlər qətiyyətlə rədd edildi. Buna görə də missiya Ermənistan ərazisində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının məsuliyyət zonasında yerləşəcək. Dünən Avropa nümayəndələrinin birinci qrupu bu missiyanın yerləşdirilməsini müəyyənləşdirmək üçün Ermənistana gedib deyə dövlət başçısı vurğulayıb. Dünən Qubada keçirdiyim qəbulda iki qazi var idi. Nə veteran kağızı ala bilir, nə də başqa bir şey. Bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Vahid Əhmədov deyib. Deputat qeyd edib ki, başqa bir xanım da qəbulunda olub. Oğlu Əfqanistan sülhməramlılarının tərkibində olub və həlak olub. Bu qadının gəzmədiyi qapı qalmayıb. Son dəfə Prezidentin köməkçisi Məhərrəm Əliyevin yanında olub. O deyib ki, qanunda bu maddə yoxdur və biz bu məsələ ilə bağlı qanuna dəyişiklik etməliyik. Onun oğlu 14 ildir şəhid olub, amma onun oğluna heç kim şəhid statusu verə bilmir. Deputat bildirib ki, qanunda bizim hərbçilərin sülhməramlıların tərkibində vuruşub, həyatını itirdikdə onlara şəhid adının verilməsi yoxdur. Mən təklif edirəm, ümumiyyətlə Milli Məclisdə şəhid ailələri və müharibə veteranları ilə bağlı xüsusi dinləmə keçirək və problemləri müzakirə edək, deyə deputat vurğulayıb. Həbs olunan Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinin sabiq rəisi Məsum Rəsulov barəsində maraqlı faktlar üzə çıxıb. Belə ki, Rəsulov gömrük baxışı zamanı müsadirə olunan müxtəlif növ malları məhv etmək adıyla Abşeron rayonunun Fatmayı kəndində olan 2 hektar ərazidə yerləşən 3 mərtəbəli villasının zirzəmisində saxlayırmış. Daha sonra isə həmin mallar müxtəlif ticarət obyektlərinə verilərək satılıb. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətində davam edən cinayət işi çərçivəsində iyulun 14-də Məsum Rəsulov saxlanılıb. Rəsulovun külli miqdarda dövlət büdcəsi vəsaitini mənimsəmə əsaslı şübhələr müəyyən olunub. Xatırladaq ki, o, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.4 və 308.1-ci maddələri ilə cinayət məsuliyyətinə cəlb edilib.
Vəkil Elçin Sadıqov müdafiəçisi olduğu, hazırda həbsdə olan iş adamı Rasim Məmmədovun məhkəməsinə buraxılmayıb. Bu barədə vəkil sosial şəbəkə hesabında paylaşım edib. Bakı Ağır Cinayətlər Məhkəməsində sifariş veriblər ki, məni Rasim Məmmədovun məhkəmə iclasına buraxmasınlar. Qorxurlar ki, vəsadəti yenə qaldıraram deyə paylaşımda bildirilir. Başnazir Əli Əsədov Zəngilan Havalimanına beynəlxalq status verilməsi barədə sərəncam imzalayıb. Sərəncamda deyilir ki, Zəngilan rayonunda tikintisi başa çatdırılmış, beynəlxalq uçuşları yerinə yetirmək üçün müvafiq standartlara cavab verən havalimanına beynəlxalq status verilsin. Xarici İşlər Nazirliyinə Zəngilan Havalimanına beynəlxalq status verilməsi barədə müvafiq beynəlxalq təşkilatlara məlumat göndərməsi ilə bağlı tapşırıq verilib. Zəngilan Havalimanı üçün beynəlxalq kodlar, həmçinin Eurocontrol təşkilatının naviqasiya vasitələrinin bütün çağırış siqnalları təyin edilib. Aeroportun uçuş enmə zolağının uzunluğu və eni müvafiq olaraq 3000 metr və 60 metrdir. Təhlükəsizliyin təmin edilməsi üçün cihazlar üzrə enmə və naviqasiya sistemləri, işıq texniki sistemlər, birincili və ikincili müşahidə radiolokasiya stansiyaları ilə tam təchiz edilib. Perronun sahəsi 60000 kvadrat metrdir. Zəngilan havalimanı texniki cəhətdən tam kompleksləşdirilib. Bütün tələb olunan aeronaviqasiya avadanlıqları ilə təmin edilib. Hava hərəkətlərini avtomatik laşdırılmış idarə etmə sistemləri ilə təchiz edən güllənin tikintisi başa çatdırılıb. Zəngilan beynəlxalq hava limanı işğaldan azad edilən Azərbaycan ərazisində Füzuli beynəlxalq hava limanından sonra inşa olunmuş ikinci hava limanıdır. Fransa Respublikasının prezidenti Emmanuel Macronun sözü gedən müsahibəsində Azərbaycana qarşı yönelən, daha çox daxili auditoriyaya hesablanmış, tamamilə birtərəfli və açıq şəkildə Ermənistanın müdafiə edən fikirləri qəbul edilməzdir və Fransa dövlət başçısının Azərbaycana qarşı səsləndirdiyi əsassız ittihamları rədd edirik. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən bildirilib. Nazirliyin Macronun Azərbaycana qarşı söylədiyi fikirlərə dair şərhində vurğulanıb ki, Fransa prezidenti məhz o dövlət başçısıdır ki, Ermənistanın Azərbaycan ərazilərini 30 ilə yaxın işğal altında saxlaması, bu torpaqlardakı qanunsuz fəaliyyəti beynəlxalq hüququn fundamental prinsiplərini heçə sayaraq Azərbaycanın ərazi bütövlüyünü və yüz minlərlə Azərbaycanlının hüquqlarını köbut şəkildə pozması, BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirməməsi barədə ölkəsi Minsk qrupunun həmsədri olmasına rəğmən bir kəlmə də olsun söz deməyib. Fransa prezidenti təəssüf ki, bu günə dək Ermənistan tərəfindən üçtərəfli bəyanatın müddialarının yerinə yetirilməməsi, Azərbaycan ərazilərində minalar bastırmaqla bölgədəki təhlükəsizliyə hədət öyrətməsi barədə də susur. Azərbaycan öz növbəsində hazırda Minsk qrupunun fəaliyyət göstərməsinin qeyri-mümkünlüyünü nəzərə alaraq Fransa prezidentinin iki ölkə arasında münasibətlərin normallaşması prosesində vasitəçilik təşəbbüslərinə yox deməyib və bu günə dək Macronun vasitəçiliyi ilə 4 fevral 2022 və 6 oktyabr 2022-ci il tarixlərində dörd tərəfli görüşlər baş tutub. Fransanın birtərəfli mövqeyi və əsassız ittihamları bu ölkənin vasitəçilik səylərinin bir daha nəzərdən keçirilməsini labüd edir deyə Xarici İşlər Nazirliyindən bildirilib. Dövlət Statistika Komitəsi inflyasiya hesabatı yayıb. Rəsmi açıqlamaya görə 2022-ci ilin yanvar-sentyabr aylarında istehlak qiymətləri 2021-ci ilin 9 ayına nisbətən 13,4% artıb. Ərzaq məhsulları, içkilər və tütün məmulatları 19,3%, qeyri-ərzaq məhsulları 7,6%, əhaliyə göstərilən ödənişli xidmətlər isə 10,2% bahalaşıb. Rusiya prezidenti Vladimir Putin, Azərbaycan prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyanı Rusiyada görüşə dəvət edib. Kreml rəhbəri bu təkliflə oktyabrın 14-də Astanada Müstəqil Dövlətlər Birliyi Dövlət Başçılarının Şurasının iclasında çıxış edib. Qeyd edək ki, bugün Qazaxıstanın paytaxtı Astana şəhərində MDB Dövlət Başçılarının Şurasının iclası keçirilir. Rusiyanın Belqorod şəhərində silah-sursat anbarı partlayıb. Bu barədə qubernator Vyacheslav Gladkov məlumat yayıb. O bildirib ki, ilkin məlumata görə ölən və xəsarət alan yoxdur. Sakinlərin təhlükəsiz bölgəyə köçürülməsi planlaşdırılır. Xatırladaq ki, Belqorodda bir neçə ay qabaqda silah-sursat anbarı partlamışdı. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.